Pənah bəyin sözünü kəsməyə sosial bazası vardır. Sayt olar. Ona görə ki, mən burada konstruktiv müxalifətin nümayəndəsiyəm. Əgər korrupsiyaya qarşı mübarizə aparırdınızsa, Pənah bəy, bugün Azərbaycan müxalifəti başdan ayağa korrupsiyadadır. Niyə? Kərimov Əli aldığı ermənilərdən pulu və bu günlərdə Qəmbarov Səlil ermənilərin 2 milyon dolları orada verməsi və digərlərin tutulması. Mən bu hakimiyyətin üzvü deyiləm və bu hakimiyyətə müdafiə eləməyə gəlməmişəm. Amma söhbət ondan gedir ki, biz sənlə beraber sən baş nazir olsan, mən nazir olmuşam Pənah bəy. Əgər korrupsiyaya qarşı mübarizə aparırsa, o vaxtdan başlayacaq. Rəhmətlik bəy dedi ki, rüşvətə duruş gətirənmədiniz. Həmən adamlar bugün yenidən, mən şəxsən Hafiz Hacıyev imkan verməyəcəm ki, Azərbaycanda mənşəcən, zilanı kürt olan və özünü 13 gün türmədə sənin, mənim gözümün qabağında qoruyub saxlaya bilməyən Kərimov Əli ermənilərin maliyyəsində gəlsin hakimiyyətə. Bu mümkün olan söydür. İkinci, sənin dediyin Sabirabadlı qardaş bazılarına mən olmuşam. İş yeri, Pənah bəy, deputat iş yeri açmış. Mənə qarşı sözün var mı? Yox. Mənə qarşı sözün var mı? Heç bir qarşı sözüm yoxdur, amma sənin təmsil olunduğun o radikal müxalifətə mənim sözümü yekunlaşdırıram. Mənim siyasi platformam köklü siyasi dəyişikliklər platformasıdır. Bunun üçün bizim həyata keçiriləcək planlarımız və proqramlarımız var. Mən istəyirəm ki, bu vəziyyət dəyişsin, onu dəyişdirəcəyik, onu dəyişdirənlərdən biri mən olacağım. O dəyişikliyə səki Sabirabad cəmaatda verəcək. Özünüzü təqdim edin. Meyit Hüseyin, həkiməm. Sabirabad rayonunda 20 il həkim işləmişəm. Yəni o cəmaatı mən yaxşı tanıdığım üçün, yəni onları maraqlandıran məsələləri hardasa mən də çox yaxınam. Ona görə də belə bir sual vermək istəyirəm deputatlığa namizədə. Azərbaycan Respublikası büdcəsindən Sabirabad üçün nəzərdə tutulan vəsait nə qədərdir? Bu ədalətlidirmi? Ədalətsizdirsə, bunun səbəbini mənim üçün izah edin, çox xahiş edirəm. Sabirabad rayonuna ayrılan pul bugün Respublikanın bütün rayonlara ayrılan pulundan eyni səviyyədədir. Nə qədərdir? Mən bilməyəcəm, siz orada namizədliyici vermişsiniz. Büdcə təşkilatında mən işləmirəm ki, deyəm ki, nə qədərdir. Cənab Hacıyev deyir ki, qədərin bilmirəm. Siz ola bilər ki, sualınıza cavab aldınız. Ola bilər, amma cavab sizi qane eləməsin. Bu məsələnin başqa tərəfidir. Xahiş edirəm. Ola bilər ki, mən elə bir rəqəm deyəm, onu sən rəyəndə ki, onu qəbul eləməsən, desən düzdür. Olsa da problem yoxdur. Məsələ burasındadır ki, Hafiz, deməli, yeganə sahədir ki, ya Hafiz bəy deyin, ya Hafiz müəllim deyin, ya cənab, düzdür, siz eyni kabinetdə, eyni hökumətdə siz bir yerdə işləmişsiniz. Amma ki, hər halda bu günləri seçiciləriniz sizi alternativ namizəd kimi qarşılayırlar. Ona görə xahiş edirəm, sizlə danışın və... Demək, yeganə sahədir ki, büdcəni Milli Məclis təsdiq eləyir və çox ciddi bir məsələdir ki, büdcəni həm də tərtib eləyənlər sonda deputatların tərəfindən öz qiymətini alır. Ona görə də bu regionların büdcəsi məsələsi mənim fikrimcə həqiqətən rayondan seçilən deputatlar üçün çox mühüm, bilinməli məsələdir. İkinci, mən xüsusi olaraq öyrənmişəm, mən burada yerli söyləmək istəmirəm. Rəqəmi deyin, keçək növbəti suala. Mən sizə deyim ki, məsələn, 2003-cü ildə bir Sabirabadlıya büdcədən ayrılan pul vahidi, məsələn, Naxçıvandan 100 dəfə az idi. Və biz istəyirik ki, və indi də bir çox rayonlardan o yerlərin ki, adamları indi bu hakimiyyətin başındadır, proteksiya edirlər, evlər tikirlər, şadlıq evləri tikirlər, müxtəlif müəssisələr yaradırlar özləri üçün. O rayonlarda ən azı 4-5 dəfə Sabirabada çox ayrılır adam başına düşən büdcə məhsuluna görə və biz istəyirik ki, bu ədalətsizlik aradan qaldırılsın və bu ədalətsizliyi biz aradan qaldıracağıq. İntiqam Kamandaroğlu Məmmədov. Söhbət büdcədən düşdü. Pənah müəllimə sualım belədir. Sizin hakimiyyətiniz dövründə yığılıb qalmış Qızıl Fondun talihi necə oldu? Çox sağ olun. Təşəkkür edirəm suala görə. Bizim hakimiyyət dövründə, mən bunu dövlət sirri deyil, bugün deyə bilərəm sizə, təxminən 4 ton həcmində 92-ci ilin iyun ayından təxminən 93-cü ilin iyun ayına kimi 4 ton həcmində Cəvahirət Fonduna qiymətli metallar və müxtəlif başqa əşyalar toplanmışdı. Ümumi, burada yalnız qızıldan ibarət deyildi və ümumi 35-40 milyon dollar həcmində dəyərləndirilirdi o vaxt qiymətlərlə bu. Və biz gələndə hakimiyyətə bunun 1 qramı da olmamışdı. Biz gələndə Azərbaycan hökumətinin büdcəsində cəmsi 798 min dollar vardı, təsdiq edirsənmi? Və biz gedəndə həmin Cəvahirət Fondunu, Prezident Fondunda 50 milyon dolları
və hökumətin fondunda 150 milyon dolları qoyub getmişik. Onun taleyini bu hakimiyyətdən soruşun, o cümlədən həmin qızıl pulların və fondun da taleyini bunlardan soruşun. Səhv eləmirəmsə 98-ci ildə demək keçmiş dövlət başçısı Heydər Əliyev tərəfindən Cəsarət fondunun ləğv edilməsi haqqında və orada toplanmış qiymətli metalların əridilməsi haqqında sərəncam verilmişdi. Bu yaxınlarda mən öyrəndim ki, məsələn, sadəcə olaraq oradan bəzi şeylər, məsələn, Lenin ordenləri müxtəlif qalxozlardan toplanmışdır. O da qiymətli metaldır, bilirsiniz. Sadəcə olaraq uğurlanmışdır. İndi bunun taleyini inşallah mən hesab edirəm ki, real hakimiyyət gələndən sonra bunun taleyini biz öyrənəcəyik və həmin pullar Azərbaycan xalqından uğurlanmış digər milyardlar kimi Azərbaycan xalqına qaytarılacaq və qaytarılmalıdır. Əlavə eləyəcəm. Amma çox qısaca. Çox qısaca mən əlavə eləyəcəm. Pənah bəy, mən də həmin hakimiyyətin üzvü olmuşam, hökumətin üzvü olmuşam. Pənah bəy dedi, biz çox qızıl yığdıq, çox da yığıldı. Pənah bəy özü bilir, biz onu harda sayırdıq, harda götürürdük. Pənah bəy tapşırmışdı kimlərin vasitəsindən. Biz yığdıq. Qəmbərov isə mənim əlimlə göndərdi Türkiyəyə, mən də orada tutulum. Pənah bəy üzünə deyirəm. Pənah bəy, Əbülfəz Elçi bəy zəng elədi. Gəlin bunu səmi deyək. Əbülfəz Elçi bəy zəng elədi, rəhmətlik Turqud Özala. Turqud Özalın köməkçiləri gəldi, bizi aeroportdan, İstanbul aeroportundan buraxdırdı. Deməli, Pənah bəyin və mənim digərlərinin yığdığı sərvətləri həmin ərəfədə Pənah bəyin bugün müdafiə etdiyi Qəmbərov isə göndərdi, bizi tutdular. Pənah bəy də özü bilir. Zəng elədim Əbülfəz Elçi bəy rəhmətliyə, o zəng elədi, təzədən bizi buraxdı. Sonra, üzr istəyirəm Pənah bəy, sən işləyibsən, mən sənin işinə mən qarışmaq istəmirəm. Sənin həmişə mövqeyin olmuyor. Sizin mövqeyin niyə? Siz özünüz çox gözəl insansınız. Bunu mən etiraf edirəm. Mən bunu deməliyəm. Amma sənin gedib o dəstənin içinə düşməyin, o quldur dəstə. Özün də bunu mənə deyirsən. Sənlə barabar türmədə bir yerdə olmuşuq. Bayıl türməsində. Biz sən nətərdir? Bunlar bu günə qədər o bizim yığdıqlarımızda, bizim hökumətimizi bir ilin içində yıxanlar da, sən milli məclisdəki çıxışlarınla durur ki, bizim bədbaxtçılığımız, cinayətimiz, məğlubiyyətimizdir. Biz o məğlubiyyətə aparan adamlar bugün yenidən hakimiyyətə gəlmək istəyir. Əgər mən düşünürəm ki, bugün Pənah Hüseynlə Hafiz Hacıyev birləşib hakimiyyətə gəlsə, bu sən dediklərin yeridir. Amma yoxsa ki, sən deyirsən gəlirik. Bu boş aksiyomadır, bu yuxudur, topiyadır. Ona görə də həmin ərəfədə biz o qızılları apardıq, Rasim mənim. Qəmbərov sənin tapşırığınla, orada da bizi tutdular. Təzəni rəhmətli Əbülfəz Elçi bəy Turqud Özal'la danışandan sonra Pənah bəyin özü də bunu gözəl bilir. Çox uzun oldu amma replikanız. Çox uzun oldu replikanız. Yenə də sizin bir cümlə. Mənim bundan sonra sən sual deyin, cavab aldın. Mənim bundan sonra Hafiz müəllimə özünü həkimə göstərməkdən başqa məsləhətim qalmır ki, bunlar hamısı apaq yalan. Mənim bundan sonra, mən üzr istəyirəm. Olmadı da, siz şəxslərə keçməyin. Pənah bəyin, üzr istəyirəm, xaricin, indi mən bayaqları Pənah bəyinə sor, Pənah bəyin agentlik olması, Pənah bəyin Azərbaycanın sərvətlərini dağıtması, Pənah bəyin 8 dənə, neçə dənə qızıl ornuqların hamısı, Pənah bəy, sən də ölüdün, amma bunu vermək lazım. Pənah bəy, Qiyasın evində, bu rəsmi. Cənablar. Özümü prokuraturaya tut deyirəm. Qiyas bəyin Zaqulbadakı bağında Pənah bəy həmin qızılları axşama da Pənah bəy, sən bizə saydırıb dağıtmırdın. Yox, gəl sən mi danışaq? Qiyas bəyin ona görə sən bir nömrəli korrupsiyanın başında adam olursan. Elə mi? Ona görə ki, Pənah bəyin Almaniyada mən indi hər halda şəkil də gətirmişəm, onu da göstərəcəm. Amma bayaqları fikirləşdim. Bəli, Pənah bəy, mən sənə bir göstərəcəm, göstərirəm, gətirmişəm. Pənah bəyə bir göstərəcəm. Mən faktla danışmağı sevirəm. Ona görə ki, Pənah bəyin düşərgəsini də mən prezident seçkilərində nakavtla sualı tullamışam tarixin arxivinə. Mən istəmirdim Pənah bəylə bu dərəcədə açılışaq, amma istəyirəm ki, bugün bizim Sabirabad seçiciləri, təbii Sabirabadlılar Pənah bəyə ömür boyu inanmırlar. Hakimiyyətdə olduğu devirdə orada yol da çəkməyibdi. Biraz əvvəl Pənah tərifləyirdi. Yol da çəkməyibdi. Amma Pənah bəyin gedib o quldurları müdafiə etməsinə rəğmən mən ucaq faktlara keçməliyəm. Pənah bəy, sən də mən Almaniyadaydım. Mən iqtisadiyyat... Sən mənim çamadanımı daşıyırdın. Sən də artıq orada Pənah bəy, bununla dəyəcəm mən. Əla. Sizlə danışın bir-birinizdən. Xahiş edirəm. Üzr istəyirəm. Etika normaları çərçivəsində. Üzr istəyirəm. Mən etikadan kənar Pənah bəyə mən deməliyəm. Pənah bəy düz deyir. Pənah bəy dövlət katibi kimi başı Şmotkal verinə qarışdı. Aeroportda samolyotda da gecikdik. İstanbul'a gələn samolyotdan gecikdi. Rusiya samolyotundan özü də bilir. Zorla bir tər bilet aldıq, yola saldıq. Gəldi Moskva reysinə. Bəy çağırmışdı. İkinci, həmin ərəfədə Pənah bəy gün... Bunlar maraqlı deyil. Siz şəkli göstərin, görək nə göstərmək Pənah bəy, biz yadına gəlir, getdik müqavilə bağladıq. Taxıla. Biz taxıl müqaviləsi bağladıq. Saxla. Xoş Bünyamin. Baba görsən,
sən də oturursan böyründə. Mənə elə gəlir ki, bu da İqtisadiyyat Naziri, mən də oturmuşam başda. Sən orada mənə dedin ki, biz orada taxıla müqavilə bağladıq, birinci sort taxıla. Gəlin tamaşaçılara da göstər. göstərək bunu. Pənah bəy isə üçüncü sortla müqavilə bağladıq. Pənah bəy, sən mənə dedin ki, o puldan 1 milyon dollar da say verəcək. Niyə vermədin? Demək, Ha niyə vermədin? Olar mı? Cavab. Söhbət bundan gəlir. Niyə vermədin? Bax bu əsas Bir dəqiqə, məsələ budur. bir dəqiqə. Bax bu xoş dünyanın ay cəmaatı. Erməni həmin ermənidir. Sizi o jımıq yedizdirəndə orada günah Bir dəqiqə. onun da olubdur mənim. Demək- Bax məsələ budur. Mən sən Amma siz də başda oturmusunuz Bəli, mən orada. də başda oturmuşam. Rasim bəy. Gizlətmirəm. Rasim bəy. Bu faktdır. Azərbaycan Gənc Azərbaycan yaşlarınızdır, saçınız hələ Ağarmıyor. Saçınız ağarmıyor, bəli. Deməli, Saçımı ölçü bəyə Azərbaycan Demokratik Cümhuriyyəti yarandığı dövrdən bugünkü günə qədər Azərbaycan və Almaniya arasında heç bir taxıl müqaviləsi bağlanmıyor. Təşəkkür edirəm. Təşəkkür edirəm. Buyurun özünüzü təqdim edin, sualınızı verin. İnalov Tofiq Kərimoğlu, iqtisadçı. Cənab Hacıyev, Azərbaycan Respublikasının Milli Məclisində həll olunan məsələlər Azərbaycan Respublikası Konstitusiyasının hansı maddəsi ilə tənzimlənir? Xahiş edirəm buna cavab. Bilirsiniz necədir? Azərbaycan Respublikası Milli Məclisində bütün konstitusiyada göstərilir ki, Milli Məclisdə qaldırılan məsələlər konstitusiya ilə təsbit olunsun. Konstitusiyaya uyğun o maddələr orada hamısı. Yəni ali qanunverici orqan Milli Məclisdir. Konstitusiyada bütün maddələrlə orada baxılan bütün məsələlərə konstitusiya çərçivəsində həll olunmalıdır. Ona görə də orada bir maddəni biz tutsaq ki, əgər bu maddə ilə biz filan məsələyə baxaq ki, konstitusiyaya uyğun deyil, bu düzgündür. Ona görə də orada baxılan məsələlərin mahiyyətindən asılı olan məsələlərdir. Bax, mənim suala cavabım qısacıq. Təşəkkür edirəm. Cavab qane etmədim. Deməli, bir cümlə ilə. Deməli, Milli Məclisə həll edilən məsələlər anlayışı normativ bir anlayışdır. Azərbaycan Respublikası Konstitusiyasının səhv eləmirəmsə 95-ci maddəsi ilə tənzimlənir. Təşəkkür edirəm. Amma deyim ki, sizin suallarınız və sizin bu suallara əlavələriniz bir imtahanı xatırladır elə bil ki mənə. Millətin vəkil olmağa hazırlaşır. Sabirabatların vəkil olmağa Ay hazırlaşır. qardaş, Sabirabatlardan mən vəkiliyəm. Sabirabat cəmaatı məni seçəcək. Ona görə ki, Sabirabatlar Mən tarix nadiri yarısınacan oxumuşam. Mən də onun 91-ci maddə olduğu məsələn bilmirdim. Deyək ki, o bütün maddələrə, Pənah bəy, sən elə dedin ki, orada gör ki, bütün məsələlər var ki, elə məsələn var ki, 56-cı maddə ilə həll olur. Onun məsələlərin baxışına olan Xahiş eləyirəm. Özünüzü təqdim eləyin. Əliyev Fərhad Hüseyn Balaoğlu, Müasir Müsavat Partiyasının Əzbəyev rayon təşkilatının sədri. Cənab Hüseynli, siz deməli Nazirlər Kabinetinin sədri işləyən vaxtı, Baş nazir. baş nazir işləyən vaxtı, deməli sizə tabeyinizdə olan nazir İskəndər Həmidov, deməli Daxili İşlər Naziri. Nəyəsə sizə görə çox belə radikal mövqe saxlayırdı. Bunun səbəbi nədir? Deyə açıldıra bilərsiniz bizə? Mən baş nazir olanda Bəli. İskəndər Həmidov artıq Daxili İşlər Naziri deyildi. Daxili nazir işləyirdiniz. Mən baş nazir olanda Bəli. İskəndər Həmidov artıq Daxili İşlər Naziri deyildi. Mən bir balamda Pənah bəyin orada Rizadə Fərəh müəllim. Pənah bəy dövlət katibi olanda İskəndər Həmidovun bizim hakimiyyətimizə etiraz əlaməti olaraq istefa ərizəsini yazmışdı. Pənah bəy də bilir, biz də bilirik. O vaxt İskəndər Həmidov telestudiyaya gəldi, o jurnalistlərlə olan məsələyə və Pənah bəy orada müəyyən dərəcədə narazılıq. Bir də ki, İskəndər Həmidovun söhbəti ondan ibarət idi ki, o söhbətlərdən mən də o açıq deyildi və bu gün də mənə elə gəlir ki, onu deməlidir ki, orada hakimiyyətdə olan nazirlərə və hakimiyyətin apardığı siyasətə etiraz əlaməti olaraq orada istefa verdi və istifasını da dəfələr Nəbifəz Elçibəy bizi ona minnətçi saldı və qayıtmadı. O hökumətin, bizim belə deyək, hökumətin korrupsiya quşanmasına etiraz əlaməti olaraq o istifasını verdi. Tez bunu yada salırsınız. Vaxtı ilə eyni hökumətdə işləməyinizi. Sonra nə oldu ki? Aydındır. Bizsə necədir Rasim müəllim? Sonra o nə olmaq söhbəti çox bugün aktual məsələdir. Bəli, mənə hamı deyir ki, sonra nə oldu? Sonra nə oldu? İndi o nə olmanı mən aşmaq istəyirəm. O oldu ki, bizim əqidə yoldaşlarımız bizi satdı və bizim elə deyək, əqidə yoldaşımızı, bizim Əbfəz Elçibəy rəhmətliyə xəyanət elədilər. Bu, o vaxtlarda Pənah Hüseynilov da buna etiraz əlaməti bildirirdi. Əgər bu gün demirsə, o onu öz işidir. O vaxtı bizim hökumətdə çox qarışıqlıq yaranmışdı.
hərə özünə bir nazir idi. Hərə özünə bir baş nazir idi. Əbülfəz Elçi bəyə qarşı çox böyük xəyanətlər var idi. Baş prokuror gedib sanksiya verirdi öz başına. Təsəvvür eləyin, icra hakimiyyətinin başçısının fərmanına Əbülfəz Elçi bəy qol çəkmədi halda. Siz də hökumətin bir üzvü kimi siz də belə öz başınalığına məşğul Xeyr, edirsiniz. mən Azərbalıq Dövlət Konserinin sədri olmuşam. Pənah bəy də bunu dəfələr özüm müsahibələrində deyibdi. O iqtidarın ən başını ucalayan nazir mən olmuşam. 52 ton qara kür istehsal olunub. Yenə təsdiq eləyə bilərsinizmi bunu? Mən bir məsələyə aydınlıq... Yenə təsdiq eləyə bilərsinizmi bunu? Bir məsələ aydınlıq gətirmək istəyirəm. Əvvəla, hörmətli oponentim bizim hökumətdən nazir olmayıb. O özün də dediyi kimi konsernin sədri olub. Azərbalıq Dövlət Konseri, Pənah bəy, Demək, nazir... Bu bir. Yox, mən yəni bu məsələ aydınlıq gətirməyi istədim. O dövrdə Azərbalıq Dövlət Konserində həqiqətən müəyyən işlər görülmüşdü. Amma müəyyən rəqəmlərə yenə demək bir dəqiqləşdirmə gətirmək lazım gəlir. Hafız müəllim bilir ki, onun nə üstündə həbs elədilər sonra. 167-ci maddənin 2-ci hissəsində Rasim müəllim. Əbülfəz Elçi bəyə yaltaqlandığıma görə... Əbülfəz Elçi bəy və Əbülfəz Elçi bəyə yaltaqlandığıma... 2-ci hissəyə ayrılan vaxt artıq bitdi. Elçi bəyə, Sürət Hüseynovun sizin ziya iradəniz əsasında Pənah bəy. Bunu davam elətdirərsiniz. Sürət Hüseynov düşən sərə bırakmazdım. Verilişimizin 3-cü hissəsində davam elətdirərsiniz. Cənab Hacıyev, sizin partiyanız daha çox iqtidar yönlü müxalifətdir, yoxsa müxalifət yönlü iqtidar? Yoxsa. Biz Azərbaycanda konstruktiv müxalifətiyik. Azərbaycanda ağa biz qara deməyəcəyik. Qaraya da ağ dəyəsi deyilik. İndiki özünü radikal müxalifət adlandıran qruplar kimi, insanlar kimi hakimiyyətlə gecələr bir stolda və yaxud da ki bir pasteldə yatası deyilik, o tərbiyəsi adamlar edir. Onlar müxalifət deyil. Biz bugün korrupsiyaya qarşı yeganə mübarizə aparan partiya Müasir Müsavat Partiyasıdır. Dəfələrlə məsələlər qaldırmışıq, məsələlər həllini tapıbdır və müxalifətə, radikal müxalifətə maliyyə verən hakimiyyətdən olan korrupsioner məmurların içini açıb iş eləmişik.